Hə, salam dostlar, sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Deməli dostlar, bugün də ayın 25-idir. Gördüyünüz kimi Xəyyəm kişinin evində, evinin çöl suvağının artıq ustalarımız tərəfindən suvağına başlanıbdır. Bizim gözəl ustalarımız başlayıblar evimizin suvağına. Yaxınlaşaq bizim ustalara, görə bizim ustalarımızın hansı vəziyyətdədir işləri. Dur lan, yorulmayasın. Ha, deməli evimizin gördüyünüz kimi artıq çöl hissəsi qumla, simitlə sıvanır. Ustalarımız hal-hazırda almatur vasitəsilə mayaq qurubdular. Və gördüyünüz kimi dostlar, qeyd etmişdi ki, suvaq vurulanda evimizin pəncərələri batacaq. Və ustalarımız da gözəl klyonka ilə onu tarifdilər. Usta, yorulmayasınız. Sağ ol. Fəxrəddin usta, nətərdir vəziyyət? Sağ olun, şükür. İş gedir. İş gedir, yavaş-yavaş. Görsən, ustalar da öz hünərə, nətədir, maharətini göstərir. Yavaş-yavaş. Döşürük, gedir də. Rahim usta, sən nətərdir, vəziyyət nətərdir? Vəziyyət yaxşıdır. Neçə ki, hava belə yaxşı olacaq, çölüm tez qurtarar. İnşallah, inşallah. Yəqin ki, iki günə qurtararsınız da, Çernobıl. Hə, hə. Bugün sabah qutarar da. Yox, bir günə qutarar da. İndi yalandan 2 günə nədir? Gün də gündəkdir, başa düşürəm. Hava da biraz şaxtalıdır dostlar. İndi gün olmağına baxmayaraq ancaq soyuq havadır. Yəni şaxtalı havadır. Hə, gün də gündəkdir, çaxtı qutarmaq olur. Nə? Hə, suyu da götürür, bu da gedir divarı var. Hə, divar yuyulu sonra vurursa da şey. Hə, o divar yuyulmalı. Su çilir, yuyuluq dəndə su çilir, əmri olsun, bürək. Hə, başa düşdüm. Çox gözəl, çox gözəl. Fəxrəddin usta, biz bir məlumat öyrəndik. Dedilər görəsən o vaxtı, atanın işini görüb pul almışam. Doğru məlumat. Bəli, bəli. Mən ona görə ki, atamın yanında olmuram. Mən ayrı oluram. Ona görə ki, ayrı olandan sonra tək mən deyiləm. Evdə arvat var, uşaq var. Onlar hamısı yeyəndir. Yəni, mənim özümə qalsa, mən deyərəm ki, ev yoxdur, bir qarındır, bunu bir təri yola vermək olar, amma... Sən neçə yaşın var, Fəxrəddin usta? Mənim yaşımı, vallaha, mən say yalandan deyərəm, onu dəqiq bilmirəm. İndi belədir də, səni yəqin ki, ən azı bir 18 yaşında kimi atan böyüdür, atan əziyyətini çəkir. Hə, 18 yaşında, düz 25 yaşına kimi. İndi onlar evcə qaldı arxa fonda da, yaddan çıxdı o yaşında. Yox, yox, onlar arxa fonda qalmadı. Atam yəni əziyyət çəkdi, saxladı ki, ta ayrıldın, heçin ayrı, köçün ayrı. Yəni, acda qalsan özün biləsən, toxda qalsan özün bilərsən. Ona görə də çalışıram ki, ac qalmayam. Amma Fəxrəddin usta, çox şirin insansan. Səni hətta bizim gözəl, dəyərli izləyəcəyimi də çox istəyir. Amma sağ olsunlar, onlar nə də baxırlar, onu məni orada görürlərsə, mən onu baxamıram, görmürəm. Hə, yazırlar ki, Fəxrəddin usta çox şirin adamdır, biz onu çox istəyirik, amma dırnaq arası çox istəyirik. Eyb yoxdur, dırnaq arası da istəsələr də sağ olsunlar, elə dırnaq arası da olsa istəyirlər. Əsas oldu ki, gündəmdəsən. Əsas oldu ki, şey deyəm, notbutda. Ay, yaşa. Özdə usta, çox belə zəhlər gəlir, Fəxrəddin ustaya iş gördürəcəyik. Fəxrəddin usta mərhəmətli insandır. Yox, məndə mərhəmət gözləməsinlər, çətin məsələdir mən, o mərhəmət yoxdur məndə. Ona görə ki, zamanə heylə gəlir. Bu iqlim dəyişir, get-gedə mərhəmət itir. Bu iqlimin bu işi adiyyəti yoxdur. Yox da, yəni dəyişəndə itir, mərhəmət də itir də. Yəni, vəziyyətlə əlaqədər heç kim bir-birinə mərhəmət eləyəmir. O sağ aiddir, usta. Madəndə, yox, elə, vallaha, hamısın. Hədi, yəni, mən elə dedim ki, sonra deməsinlər ki, niyə belə dedi. Mən bəri başdan deyirəm ki. Yəni, məndə mərhəmət yoxdur. Hədi, yox, olar. Niyə yoxdur, şükür Allaha. Mən elə, onsa indi yenə ki, mərhəmət eləyə gəlmişəm. Prost, indi söylədən deyirəm. Görünür, elə danışından da bilinir, elə bir hərəkətlərindən də. Bilirəm, oldu, usta, çox səni yormuyum. Çox sağ ol, çox sağ ol. Sən dəyərli insansan. Hə, dostlar, gördünüz kimi işimiz gedir. Yəni, Fəxrəddin usta da zarafat eləyib. Yəni, birdən dostlarımızın xətrinə dəyər, bəri başdan
öz adımdan və Fəxrəddin ustanın adından hər birinizdən üzr istəyirəm. Dostlar, evimizin səhərsini bir daha gətirirəm ekranlara. Bax, gördüyünüz kimi, gözəl bir temiyə toxunduq. Deməli, bizim dostumuz yazmış ki, Rusiyadan, gözəl qardaşımız, hətta mənim əskər yoldaşım. İndi adının çəkilməsini istəmirdi, bax, bu pəncərələrin altına igolet gedir də, pargolet deyirlər, belə bir şey var, yəni kapronlandı və yaxud plastikdən. Bax, qardaşımız bunu hesablatdırdı, deməli, inşallah pulun göndərəcək, bax, bu bizim evimizin pəncərələrin altına gedəsi, həmən bu igoletləri, bax, Rusiyadan bizim, mənim əskər yoldaşım, gözəl qardaşımız, inşallah, bax, göndərdiyi pulla, bax, görülən iqonikləri alıb buracaq, Allah qoysa. Allah qardaşımızın canını sağ eləsin, Allah ömrünü uzun eləsin. Dostlar, bizim, deməli, qardaşlar məsləhət bildi ki, əvvəl evimizin arşivanı vurulsun, sonra pulu vurulsun. İnşallah, ona görə də biz suvaq, çölün suvaq qutaran kimi, Allah qoysa, evin patologuna başlayacaq. İndi onun üçün də biz arşivanı almalıyıq. Təxminən bərdə qiymətinə, yəni hesablatmışıq, 650-700 manat arası su məbləğ tutur. İnşallah, ümid edirəm ki, dostlarımız yardım edər, alarıq. Hal-hazırda bizim 2-3 günlük işimiz var, yəni suvaqla bağlıdır. Əlimizə də şükürlər olsun, materialımız var, yəni qumumuz var, simentimiz var. İndi bir dənə qalır ki, ustalarımızın yeni il qabağıdır da, indi qarşıdan bayram gəlir, ustalara bir xərclik pulu yəqin ki, verəcəyik. Ona görə də bizə dostlarımızın yardımı, maddi yardımı ehtiyacımız var. Ümid edirəm ki, hər şey yaxşı olar. Xəyəm ki, bir daha bizim bir gözəl Azərbaycanımıza bir salam göndər, bütün Azərbaycanımızın insanlarına. Azərbaycanlara salam göndərirəm. Hamısının həmrələ günü ilə yenilini də hamısını təbrik edirəm. Allah onlara dayaq olsun. Allah canlarına sağ olasın. Qlopsundan nə qarşı? Baxırsan? Niyə baxmıram ki? Qlopsu onsuz da əzbər bilirdim. Təhsil ilə biraz bəzi şeylər yadıma çıxdım. Baxıb yaddaşımı təzələyirəm də. Ləzzətdir. Qlops, ləzzətdir. Allah canlarına sağ olasın. Amin, amin. Amin, Allah canlarını sağ olasın. Soyduğumuzun vəziyyəti necədir? Əladır, əla. İçi doludur. Əni, doludur. Gedir ürəyinə çəkə bilərək. Əni, çəkəmsən ki? Etirazın yoxdur ki? Yox, yer geçək, ora deməkdir. Allaha çox şükürlər olsun ki, məli, pendirimiz də var, ətimiz də var, meyvəmiz də var. Şükür Allaha. Allah həmişə, bax bu, xəyəmşini və digər soydaşlarımızın həmişə vurusun, bol etsin. İnşallah dostlar, bax, gördüyünüz bu evlə, belə deyək də, ev adlandıraq. Bizim aramızda məsafə çox qısa bir vaxt qalıbdı. İnşallah, bax, bu düşəcək tarixə. Yəni, bunanı gördüyünüz kimi gəşək söktürəcəyik, tərtəmiz. İnşallah, buranı traktor vasitəsilə sökülür, bax, bu daşınacaq başqa bir, da bir lazımsız bir əraziyə tökülür. Bax, bura, bax, ağaçlar da hamısı səliqə ilə əhəklənəcək. Bax, bura düzələcək, dümmələm düz. Xəyəm kişinin evinin açılışında, bax, burada gözəl bir palatka quracaq. Yəni, kənd adəti ilə, rayon adəti ilə. Bizim dəyərli, bizim gözəl insanlarımız gəlib Xəyəm kişinin evində, evinin açılışında iştirak edəcəklər. Hər birinizi öpürəm, hər birinizə təşəkkürümü bildirəm. Gözəl Azərbaycanımızın vətəndaşları. Deməli, dostlar, o gün bir qardaşımız yazıbdı şərh bölümündə ki, Elşən bu ağacın qol qənədini vapşıb yazmış ki, ümumiyyətcə kəsin. Bax, qardaşımıza müraciət edirəm ki, qardaş, indi yayda, həmişə, qardaşımız yazmış ki, şərh bölümündə Elşən, imkan varsa, bax, bu görsənən ağacı kəsin. Mən də qardaşımıza müraciət edirəm ki, indi bu yayda kölgəlikdir də. Həm də tutaq acıdır. İnşallah müəyyən qol qənətləri var ki, onu yəqin ki, seyrələyəcək, amma ağacın özü qalacaq. Çünki ağacı bu vəziyyətə gətirməyə ən azından bir 10 il vaxt lazımdır. Həm də yaşıllıqdır, ekologiyanın
ekoloji baxımından bu bizə çox lazımdır. Çox sağ olun dostlar. Hamınızı öpüb bağrıma basıram. Ha, xeyim kişi, deməli bizim dostlarımıza da bir salamımızı göndərək. Deməli xeyim kişi, deməli Yevlaqdan, Yevlağın Salahlı kəndindən bizim Rusiyada yaşayan Ulandiya şəhərindən Nali qardaşımız yardımını göndəribdi bizə. Həm də salamını göndərir. Əleyküm əsəlam, Nail qardaş. Allah canını sağ eləsin. Göndərdiniz var, saytda gəldi, çatdı. Gəldi, çatdı. Allah ömrünü uzun eləsin. Qazancını bol eləsin. Qazancını bol eləsin. İnşallah, inşallah. Azərbaycana əyərin düşəndə də elə bil ki, canlı bir görüşərik. Allah hamınızın canını sağ eləsin. Salalı kəndinə də çoxlu salamlar. Salamlar olsun. Dəmir mal yarışına baxırsınız. Orada qardaşlarımız. O işlə məşğulsunuz. Allah hamınızın canı sağ eləsin. Sizə qurban. Bir də xeyim ki, Bakı şəhərində bizim gözəl qardaşımız Tural Hüseyn Əliyev qardaşımız. Bu günlərim ad günüdür. Xeyim kişi istəyir ki, onun ad gününü təbrik etsin. Ad günü mübarək olsun. Allah canını sağ eləsin. 100 il yaşa, 100 il yaşa. Sağ qurban olum. Tural Hüseyn Əliyev. Hüseyn Əliyevə buradan onun ad gününü təbrik edirəm. Allah canını sağ eləsin. Allah bütün qohumma qarabasını saxlasın. Allah canını sağ eləsin. Amin. Tural qardaş. Hə, bir də xeyim ki, bizim deməli daimi izləyicimiz var. Sənin fanatlarındır. Yəni 5 dostlar. Deməli Turaldır, Samirdir, Elçindir, Aqildir, Namiddir. Hamısını salamlayıram. Salamlayıram. Gözəl. Allah canlarını sağ eləsin. Salamınız da gəl çatır. Sizə qurban olum. Allah işinizi alanda eləsin. Allah sizi mərdüməzarlardan uzaq eləsin. Pisadanlardan uzaq eləsin. Xeyim ki, bir də bizim deməli San Peterburqda yaşayan Yusubov Sənan qardaşımıza bir salamımızı göndərək. Ağzabədiri qardaşımıza. Peterburqdan yaşayan Ağzabədiri sakini Sənan qardaş, Allah canını sağ eləsin. Allah ömrünü uzun eləsin. Mən də elə San Peterburqda kimlər var, hamısını salamlayıram, salamı göndərəm. Allah canınızı sağ eləsin. Xeyim ki, bizim bir də gözəl bu xanım, dəyərli bir izləyicimiz var. Bizi hər gün izləyir, hər gün də yazır, sözlərini deyir. Almaz xanım. Övladları, yəni oğlanları, Pərviz və Rövşən qardaşlara da bir salamı saxlayarsın. Almaz xanım, sizin də yenilinizi təbrik edirəm. Allah oğlanlarının canını sağ eləsin. Hamımızın Həmrəli günü ilə, yeni il münasibətlə hamınızı təbrik edirəm. Sizə xoş günlər arzulayıram. Sağ olun. Allah köməyiniz olsun. Allah ömrünüzü uzun eləsin. Deməli, əziz izləyicilər, Xəyyəm kişiyə maddi yardım etmək istəyənlər 050-420-8143 nömrəsinə zəhv vuraraq Xəyyəm kişiyə öz maddi yardımın və mənəvi dəstəyin bildirə bilərlər. Bir də bizim hesab nömrəmiz var. Bax, indi inşallah videonun sonunda qeyd edəcəyik. İstədiyiniz məbləği sadə yolla göndərə bilərsiniz. Xəyyəm kişiyə öz yardımınızı edə bilərsiniz. Xəyyəm kişi, ümumi bir Azərbaycanımıza bir uzaq dolu salamınızı çatdıraq. Dünya Azərbaycanlarına çoxlu-çoxlu salamlar. Allah canlarını sağ eləsin. Allah ömürlərini uzun eləsin. Allah Taala pis adamlardan, mərdməzar adamlardan uzaq eləsin onlara. Hamınızı çox istəyirəm, Allah haqqı. Belə ki, dayaqsınız. Allah da sizə dayaq olsun. Amin inşallah. Allah canınızı sağ eləsin, qazancınızı bol eləsin, belə birə min eləsin. Sağ olun, sağ olun, salamat qalın. Oldu xeyyəm ki, çox sağ ol, təşəkkürümü bildirirəm vaxtını aldığım üçün. Sağ ol, vaxt problem yoxdur. Oldu qadana. Salam. Deməli, çox saylı izləyicilərimizin şərt bölümündə qeyd edirlər ki, biz də pul köçürmək istəyirik Xəyyəm kişinin evinin tikilməsi məqsədi ilə. Sadəcə biz hesab nömrəsini açın. Biz də izləyicilərimizin təklifini nəzərə alaraq bu gördüyünüz hesab nömrəsini açdıq. Deməli, dostlar, burada pul köçürmək çox sadədir. Yəni, ölkə daxili istədiyiniz milyon aparatına yaxınlaşırsınız, bank xidmətlərinə daxil olursunuz. Və bu gördüyünüz birinci sırada olan 380-194-402-866-05-74-01 yığırsınız. Ardınca, bax, gördüyünüz şəxsiyyət vəsiqəsinin nömrəsi gəlir. Yəni 09-301-389. Deməli, istədiyiniz məbləği, yəni 1 manat, 5 manat, kimin nəyə gücü çatır, kimin nəyə imkan çatır.
ödüyorsunuz. Ödeyen anı, ödeyen anı avtomatik bizim mobil nömrəyə mesaj alır. Mesaj gələndə biz bilirik ki, hansı summa ödəndi. Kiminlə əlavə sualı olsa, gördüyünüz aşağıdakı mobil nömrəyə zəng vura bilərsiniz. Elşan Mustafayevə. Çox sağ olun, təşəkkürümü bildirirəm. Hə, salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, bizim çox sayılı izləyicilərimiz şərh bölümündə qeyd edirlər ki, hesab nömrəsi açılsa, bizdə Xəyyam Şinliyevinin tikintisi məqsədi ilə maddi dəstəyimiz olar. Dostlar, deməli, hesab nömrəsi açdımışıq, ekranda da əks olunur. Bax, deməli, daxil olursunuz istənilən marketə, yəni bu emanat pul köçürmə aparatına yaxınlaşırsınız. Bax, burada deməli, bank xidmətlərinə daxil olursunuz və Bank Respublika. Gördüyünüz kimi sol tərəfdə yazılıb hesaba mədaxil. Deməli, burada bax, 18 rəqəm yığırsınız. 380, 380, 194, 194, 402, 866, 05, 7401. Deməli, irəli düyməsini vururuq və gördüyünüz kimi yazılıb şəxsiyyət vəsiqəsinin nömrəsi. Deməli, bax, burada şəxsiyyət vəsiqəsinin nömrəsini qeyd edirik. 09-301-389 389 və irəli düyməsini vurduq. Deməli, gördüyünüz kimi, bax, istədiyiniz məbləği, bax, burada qeyd edibdir. Azin dollar və euro. Bax, AZN-i vururuq, dostlar. Və irəli düyməsini vururuq bir də. Yığılmış nömrənin düzgünlüyünü dəstəkləyin. Əgər nömrə düzgün yığılıbsa, bax, istədiniz məbləği, yəni 1 manatdan 1000 manata qədər, yəni 2000 kütü nəyə çatsa, yəni ödəyə bilərsiniz, dostlar. Bax, sadə bir variantdır. Yəni, ən bir sadə variant. Deməli, avtomatik olaraq 20 saniyədən sonra bizim telefona mesaj gəlir ki, və ödədiyiniz summa görsənir. Çox sağ olun, təşəkkürümü bildirirəm, dostlar.